İdarənin rəisi cənab Eldar Əhmədov qəbul etdi. O bildirdi ki, bu yöndə iş artıq proses başlanıbdır. Məsələn, bizdən Aynur Günəşin, Qəmbərovanın artıq götürülübdür stopu və sizinlə də bağlı iş gedir. Yəqin ki, bizə yaxın günlərdə cavab veriləcək. Bizə də gəldi ki, ümid verici cavabdır. Gözləyək hər halda. Başqa sualınız var mı? Qısa zamanda cavab verəcək. Qısa zamanda cavab verəcəyəm. Dedilər ki, proses artıq başlayıb, bir yerini stopa götürülür və qısa zamanda sizə cavab veriləcək. Biz də istəmirik bu iş uzansın. Hələ bir fikir işləyəm. Çox normal qəbul edir, suallarımıza cavab verdi və mənə gəlir ki, proses əgər başlanıbsa özün dediyi kimi, bu yəqin ki, yaxın zamanlarda problem tamamilə həll olunacaq. Verdiklər cavab sizi qanə elədi mi? Hər halda cavabı gözləyəcəyik. Bizə söz verildi ki, bizə cavab veriləcək yaxın müddətdə, bir həftə ərzində və yaxud da bu yaxın günlərdə. Ən azından bizə dedilər ki, biz istəmirik ki, sizin stopunuz olsun və biz bir nəfər də bunu götürmüşüksə, yəqin ki, proses başlayıb deməkdir bu. Bilmirəm, bu işarə idimi ki, yəni hamınızda götürüləcək ya başqa, amma dedi ki, hər halda biz də istəmirik ki, bu məsələ qalsın, bu problem qalsın. Və bildirdi ki, siz bu şəkildə gəlməyə bilərdiniz, siz mənlə görüş istəsəydiniz, biz normal görüşə bilərdik, qəbuluma gələ bilərdiniz. Biz onu diqqətinə çatdırdıq ki, biz onu həm mətbuat vasitəsilə, həm də olaraq, fərdi olaraq müraciət eləmişik idarəyə, ərizələrimiz var, amma cavab verilməyibdir. Ona görə məcbur olmuşuq 4 ildən sonra gəlməyə bura, bu şəkildə, yəni etiraz etməyə. O da bildirdi ki, yəni onların bizlə heç bir qərəzi yoxdur Meydan TV işi ilə bağlı və onlar çalışırlar ki, bu məsələni həll edəsinlər. Və bizə də bildirdilər ki, əlaqə nömrələrimizi götürdülər, adlarımızı götürdülər ki, hazır olanda cavabları bizə indirəcəklər. İndi hər şey o cavabdan asılıdır. Təxminən zaman deyir. Zaman demədilər. Dedilər ki, yaxın günlərdə, yaxın zamanlarda problem həll olunacaq. Biz özlərinin də marağında deyək ki, bu uzansın. Belə bir fikirdə işlədilər. Gözləyək görək nə olacaq. Yəni gələn cavabdan hər şey asılıdır. Belə amma normal qəbul elədi, dinlədi hamımızı. İstədilən şəxs danışdı, yəni fikrini dedi və hamımız da qulaq asdı. Bəs bundan reaksiya olmasa, hər hansı bir dəyişiklik olmasa, nə etməyi düşünürsünüz? Biz yəqin ki, davam edəcəyik etiraz etməyə. Çünki 4 il kifayət qədər böyük bir zamandır və bizim planlarımızı, arzularımızı sərhədləyir bütün bu qadağalar. Ona görə biz davamlı olaraq bu işin üstünə gedəcəyik. Yəni, burada bitdi sayılmış. Əgər yəni, aksiyalara davam edəcəyik. Stopumuz götürülməsə, biz davam edəcəyik. Bunu bilsinlər. Orada da qeyd elədim ki, mən ümid edirəm ki, biz bir də bu şəkildə bura gəlməyə məcbur qalmayacaq. Onlar da bizə bildirdilər ki, əslində bizə qarşı xüsusi bir aqressiya planı yoxdur onlarda və bu qadağa həqiqətən də cinayət işi ilə bağlıdır. Yəni, biz jurnalist olduğumuza görə və yaxud da meydanda işləmiş olduğumuza və ya işlədiyimizə görə təqib olunmamışıq. Və orada bildirdilər ki, bizə cinayət materialları ilə bağlı bizə açıqlaya bilmədikləri məqamlar var və o məqamları aradan qaldırdıqdan sonra bir neçə gün
yəni yaxın müddət ərzində bizə bildirəcəklər ki, məsələ nə yerdədir və belə başa düşdüm ki, danışığından Eldar müəllimin məsələ müsbət yöndə həll olunacaq. Çünki dedi ki, bura gəlməyinizə görə yox, daha bir neçə gün bundan əvvəl bu proses başlanıb və Aynur xanımın qadağası götürüldüyünə görə ümid edirəm ki, dedi, yaxın günlərdə sizin də məsələ müsbət yöndə həll olunacaq. Bizə belə açıqlama verdi Eldar şəhərdə.